Azərbaycanın layiqli övladları, əskər və zabitləri ilə fəxr edirəm. Birinci vitse-prezident Mehriban Əliyeva. Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin bir qrup məzunu ilə vətənimiz naminə Azərbaycan torpaqlarının işğalçılardan azad edilməsi naminə həyatından keçən şəhidlərin işıqlı xatirəsini yad etdim. Reaksiya TV xəbər verir ki, APA-nın məlumatına görə Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva bunu Instagram sosial şəbəkəsində səhifəsində yazıb. Birinci vitse-prezident Mehriban Əliyeva bu insanların qəhrəmanlığı qarşısında baş əydiyini bildirib. Azərbaycanın layiqli övladları, əskər və zabitləri ilə fəxr edirəm. Onların şücaəti, onların adları Azərbaycan tarixinə və Azərbaycan xalqının qəlbinə əbədi olaraq həkk olunub. Allah rəhmət eləsin. Ulu Tanrı hər zaman Azərbaycanı qorusun.